Bilmirəm nədən başladı, necə başladı bu sevgi. Bir baxışdan mı? Yox. Axı sən heç vaxt baxmadın mənə. Bəlkə bir sözdən? Yox. Sən heç söz də deməmsən mənə. Amma başladı. Başladı və çoxaldı. İlk gündən bu günə bir damla belə azalmayıb. Ucu bucağı görünmür bu sevginin. Böyüdükcə böyüyür. Bərkir gün-gün üst-üstə qoyduğum kərpizlər. Heç nə, heç kim dağda bilməz bu növrəni. Yalnız səndən başqa. Yalnız sən bilirsən bu sevginin canı hardadır. Heç Əzrailin də gücü çatmaz bu sevginin canını almağa. Çünki sən yalnız cismimdə deyilsən, həm də ruhumdasın.